Bakının Nəsimi rayonu Mərdanov qardaşları küçəsində yerləşən His Gecə klubunda kütləvi dava düşüb. Qafqaz İnfo xəbər saytının son məlumatına görə hadisə ötən gecə baş verib. Belə ki, hadisə zamanı 4 qadın müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Onlar dərhal xəstəxanaya çatdırılıb. Onlardan 3-ü ambulator, biri isə stasionar müalicəyə yazılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, baş vermiş dava ilə bağlı Nəsimi rayon polis idarəsinin 22-ci polis şöbəsində araşdırma işləri davam etdirilir. Hadisənin baş vermə səbəbləri barədə ictimaiyyətə əlavə məlumatlar veriləcək.